Uzun Həsən 1423-cü ildə Ağqoyunlu Əli bəy və Sara xatunun ailəsində dünyaya gəlmişdi. 1435-ci ildə Ağqoyunlu Qara Osmanın ölümündən sonra Ağqoyunlu şahzadələri arasında taxt uğrunda davam edən ixtilaflar 15-ci əsrin ortalarına kimi davam etdi. Sara xatunun müdürlüyü və saraydakı nüfuzu nəticəsində Əli bəyin oğlanları arasında hərbi istedadı və siyasi uzaqgörənliyi ilə seçilən Uzun Həsən Ağqoyunlu taxtına çıxdı. Uzun Həsənin səyləri nəticəsində həmin dövrdə kiçik bəylik olan Ağqoyunlu, Osmanlı və Qaraqoyunlu dövlətləri kimi iki qüvvətli rəqib arasında müstəqilliyini saxlaya və möhkəmləndirə bilmişdi. Uzun Həsənin Ağqoyunlu bəyliyində hakimiyyətə gəlməsi ilkin mərhələdə feodal çəkişmələrinin artmasına səbəb oldu, lakin Ağqoyunlu əyanları Uzun Həsənin böyük nüfuzu ilə hesablaşmalı oldular. 1457-ci ilin iyununda Uzun Həsən Diyarbəkir yaxınlığında Rüstəm bəyin rəhbərliyi altında Qaraqoyunlu ordusunu ağır məğlubiyyətə uğratdı. Bu qələbə Uzun Həsənin mövqeyini daha da möhkəmləndirdi. 15-ci əsrin 60-cı ilin ortalarında İspirdən Urfaya, şərqi Qarahisardan Sirtə qədər uzanan bölgələr Uzun Həsənin hakimiyyəti altında idi. Azərbaycan Qaraqoyunlu dövləti daxilində tədricən kəskinləşən ziddiyyətlər Uzun Həsən üçün əlverişli fəaliyyət meydan açdı. Onun Qaraqoyunlulara qarşı döyüşlərdə qələbə qazanması da asanlaşdırdı. 1468-ci ilin avqustunda Mərəd yaxınlığında Ağqoyunlular Qaraqoyunluları məğlubiyyətə uğratdılar. Uzun Həsənin qazandığı qələbə nəticəsində Azərbaycanda bir dövlət süqut etdi, yeni bir dövlət yarandı. Beləliklə, 1468-ci ildə Azərbaycan Qaraqoyunlu dövləti süqut etdi və mərkəzi Təbriz şəhəri olan Azərbaycan Ağqoyunlu dövləti yarandı. Uzun Həsənin hakimiyyəti dövründə Ağqoyunlu dövlətin tərkibini Azərbaycanın Kür çayına qədər olan bütün cənub torpaqları, Şərqi Anadolu, Diyarbəkir, Əcəm İraqı, Ərəb İraqı, Fars və Xorasan şəhərlərinə qədər olan torpaqlar daxil idi. Uzun Həsənin yaratmış olduğu dövlət Azərbaycan Ağqoyunlu dövləti bölgənin ən böyük güclərindən birinə çevrilirdi. Şübhəsiz ki, bölgənin digər böyük gücü olan Osmanlılarla münaqişə qaçılmaz idi. Osmanlı Sultanı II. Məhəmməd şərqdə ticarət üstünlüyünü ələ almağa, imperiya ərazisində inkişaf edən ipəkçilik istehsalını daimi xammalla təmin etmək üçün Osmanlı iqtisadiyyatının şah damarı olan Təbriz, Toqat, Bursa ipək yolunu ələ keçirməyə çalışırdı. Digər tərəfdən iqtisadi cəhətdən böyük əhəmiyyəti olan Şərqi Anadolunun fəth olunması ilə Osmanlılar Təbriz, Hələb, Təbriz, Bursa ipək yolunun tam nəzarəti ələ keçirmiş olurdular. Şübhəsiz ki, bu iki yol Osmanlı xəzinəsinə böyük gəlir mənbəyi olacaqdı. II. Məhəmmədin Təbriz-Bursa tranzit yolu üzərində hakim olmaq təşəbbüsü Ağqoyunlu dövləti ilə Osmanlı dövləti arasında uzun müddətli və ağır mübarizəyə gətirib çıxaracaqdı. Beləliklə, Osmanlı-Ağqoyunlu toqquşmasının obyektiv tarixi zəmini var idi. 15-ci əsrin 70-ci illərin əvvəllərində Qaraman böhranı Ağqoyunlu və Osmanlı dövləti arasında münasibətləri gərginləşdirərək müharibə vəziyyətinə çatdırdı. Ağqoyunlu Sultanının Osmanlılara qarşı hərbi əməliyyatlara başlamağa qərar verməsində Qərbi Avropa xristian dövlətlərinin də rolu az olmamışdı. Osmanlı dövləti ilə müharibə aparan Venesiya bütün diplomatik vasitələrdən istifadə edərək Ağqoyunlu dövlətinin iqtisadi və siyasi maraqlarını nəzərə alaraq Uzun Həsəni Sultan II. Məhmədə qarşı müharibəyə cəlb etməyə çalışırdı. Uzun Həsənin apardığı aramsız müharibələr onun yaxın və orta şərqdə Avropada istedadlı bir sərkərdə kimi məşhurlaşması da II. Məhmədi təşvişə salırdı. Uzun Həsən Qara və Aralıq dənizinə çıxışı qazanmaq uğrunda mübarizəyə hazırdır, lakin onun şərtləri var. O tələb edir ki, odlu silahla təmin edilsin və hər iki ölkə hərbi əməliyyatlara eyni vaxtda başlasın. Venesiya tərəfi isə əldə olunmuş razılıq əsasında odlu silah yardımını Qaraman bəyliyi ərazisindən həyata keçirməlidir. Lakin Sultan II. Məhməd hadisələri qabaqlayaraq Qaraman bəyliyinin qalan yerlərini də işğal edir və Uzun Həsənin Qərbi Avropa ilə əlaqələrini tamamilə kəsir. Uzun Həsən də bunun cavabında 1472-ci ilin baharında öz qoşunlarını Qaramana yeridir. Bir neçə parlaq qələbə qazandıqdan sonra məşhur Ağqoyunlu süvariləri Qaramanı Osmanlılardan təmizləyərək Aralıq dənizinə çıxış əldə edirlər. Lakin təəssüf ki, Uzun Həsənin cəhdləri boşa çıxır. Müttəfiqləri nəinki ikinci cəhbəni açmır, hətta razılaşdıqları kimi odlu silahı da sahilə çıxarmırlar. 1473-cü ilin ortalarında Venesiya ilə odlu silah təminatı barədə yeni razılığa gələn Uzun Həsən qoşunlarını təzədən Aralıq dənizinin sahillərinə yeridir. Bu dəfə II. Məhməd Ağqoyunluları yolda qarşılayır. Uzun Həsən düşməni Ağqoyunlu süvariləri üçün daha münasib bir yerə gətirmək məqsədi ilə ölkənin içərilərinə doğru irəliləyir. Nəhayət, avqustun 1-də Malatya yaxınlığında çoxdan gözlənilən döyüş başlayır. Uzun Həsən qalib gəlir. Osmanlı sərkərdəsi həmin döyüşdə öldürülür. Bu gərgin döyüş 3 saat davam edir və Uzun Həsənin tam qələbəsi ilə başa çatır. Təxminən 50 min Osmanlı əsgəri həlak olur.
Bu döyüşdən 10 gün sonra Uzun Həsənin öz qüvvələrinə arxayın olan sərkərdələri onu inandırırlar ki, Osmanlıları bir yolluq əzmək lazımdır və Ağqoyunlu qüvvələri yenidən hücuma keçir. Döyüşün əvvəlində Ağqoyunlular Osmanlını mühasirəyə alır və onların artilleriyadan istifadə etməsinə imkan vermirlər. Lakin sonunda Sultan Məhməd hiyləgər bir manevr edərək mühasirədən çıxır və artilleriyanı işə salaraq təqribən 8 saat davam edən döyüşü udur. Bu döyüş tarixə otluk beli vuruşu kimi daxil olub. Həmin qələbə Osmanlılara elə ağır başa gəlir ki, Sultan hərbi əməliyyatları davam etdirmədən və hətta Ağqoyunlulara qarşı heç bir ərazi iddiası irəli sürmədən tez tələsik İstanbula yola düşür. Uzun Həsən yenə də ona vəd olunmuş silahlar alıb ordusunu lazımınca silahlandıra bilmir. Bu problemi heç onun oğulları və nəvəsi Şah İsmail də həll edə bilmir. Şah İsmailin də Çaldıran döyüşündə məğlub olmasının əsas səbəbi türklərin odlu silaha sahib olmaları idi. 1478-ci ildə Uzun Həsən vəfat edir. Onun ölümündən sonra Ağqoyunlu dövləti zəifləyir və süqutu sürətlənir.